Auzu billahi minash shaytanir racim. Elhamdülillahi rabbil alamin. Essalatu vesselamu ala seyidina Muhammedin ve ala alihi teyibin teahirin. Amma ba'd. Aziz və istəkli tamaşaçılar. Bu gün xoş mövlüd bir gündür. Bu gün İmam Hadi əleyhissalam, 12 İmamın 10-cusu Ali an-Nagi bizim dilimizdə bu adla şöhret tapmışdır. Onun bu gün dünyəyə gələn günüdür. İmam Hadi aleyhissalam peyğəmbər şəhərində, Mədinə şəhərinin yaxınlığında e, Sərbo kəndində dünyaya gəlmişdir. Həmin o kəndin də binövrəsini, o kəndi də e, abaddasdıran elə imamın babalarından olan 7-ci imam İmam Musa Kazım aleyhissalam olmuşdur. O kənd həqiqətən də öz gözəl havası ilə, gözəl suyu ilə, gözəl bağ-bağçası ilə seçilmişdir. İmam Hadi alayhissalam. Atası İmam Cavad alayhissalamdır. Biz e, İmam Cavad alayhissalamı Muhammed Tagi adı ilə dilimizdə ezber etmişdik. İmam Hadi alayhissalamın anası da e, Səmana Mahribiyə bu adlan tanınır. İmam alayhissalamın övladları da yəni İm 11-ci İmam, 10-cu İmamın övladı İmam Həsən Əskəridi. Digər övladları Əl-Hüseyn, Məhəmməd, Cəfər, Əliyyə və nəvəsi də ki, sonuncu İmamımız İmam sah Sahibül Əsri vəzzaman əcəllahu fərəcəhuş şərifdir. İmam alayhis salam 7 yaşına qədər atası ilə dünyada yaşamış, atası sonra dünyasını dəyişəndən sonra o 7 yaşından sonra imamlıq kürsüsünə qalmışdır. 20 yaşına qədər eləmadığı şəhərində imam kimi tanınmışdır. Ətrafındakı insanlar onun hikmətindən, onun elmindən, onun davranışından bəhrəmənd olmuşdular. O artıq ümmətin imamına çevrilmişdir. Və digər xutbələrimizdə, söhbətlərimizdə də qeyd elədik ki, Allah istəsə uşağa da imamlıq verər, elm verər, hikmət verər. Necə ki İsa peyğəmbərə vermişdir, necə ki Yahya peyğəmbərə vermişdir. Və bu bizim üçün təəccüb Edici olmamaldır ki, İmam 7 yaşında imamlıq kürsüsünə nail olmuşdur. İmamın yaşayış dövrü də elə Abbasilər xilafətinə təsadüf elir. İmam Əleyhissalam Mədinə şəhərində böyük bir şöhrət, ehtiram tapdığı üçün Abbasi xəlifəsi bundan narahat olmuşdur. Və ubursi imanlar, yəni İmam Rıza Əleyhissalamı Xurasana gətirmək, İmam Cavad Əleyhissalamı Mədinədən Bağdadda gətirmək və eyni zamanda eyni proses Yenə də İmam Hadey əleyhissalamın geniş əzəmətindən qorxan, böyük əzəmətindən qorxan xilafət Abbasi xəlifəsi onu şirnikləşdirib gözəl bir şəhər adı ilə Samirra şəhərinə gətirdi. Adından da bəlli olduğu kimi Surramen raa, o oranı görən sevinər. Samirra şəhəri həmin dövr üçün həqiqətən də gözəl və nəfis bir şəhər idi. İmamı, yəni Mədinə şəhərindən gözəl bir məkana, gözəl bir şəhərə gətirmək adı ilə özünə yaxınlaşdırmaq məramı ilə Samirra şəhərinə gətirdi. İmam öz imamlığının qalan müddətini Samirra şəhərində davam elətdirdi. 20 yaşına qədər Mədinə şəhərində imamlıq etmişdir. 20 il də Samirra şəhərində imam oldu. İmam Samirra şəhərində də öz ə gözəl bəlağətli çıxışları ilə, gözəl ıı, elmi ilə insanları öz əhətinə cəlb etməyi bacarmışdır. İmamın gözəl xüsusiyyətləri vardır. İmam gözəl danışıq qabiliyyətinə malik idi. Həqiqətən də İmamın həyatını mütaliə edəndə insan zövq alır. Onun elimindən, onun hikmətindən, onun davranışından, onun gözəl kəlamlarımdan İmam Əli (s.ə.)-nin bu qədər üstünlüyü olduğuna görə mütəvəqqilin, yəni xəlifənin ətrafında o sarayda olanlar imamın belə əzəmətli olmasına görə narahat oldular. Başladılar imama paxıllıq etməyə. Neynədilər? Geldilər xəlifəyə imamdan paxıllıq etməyə, ona həsəd aparmaya. Dedilər ki, imam Hadi əleyhissalam artıq Samirrəda geniş füsiyyət almışdır, böyük saltanatı var, böyük varidatı var və bu sözlərlə Xəlifəni qəzəbləndirdilər. Xəlifə də bir dəstə qoşunla, əskərlərlə əmr etdi, İmamın evinə hücum etsinlər. Və İmamın evinə basqın edib İmamı Xəlifənin sarayına gətirdilər. İmamı Samirradan Bağdada gətirdilər. Samirra Bağdad arası həqiqətən də uzun bir məsafə vardır. Bu gün Kərbəla ziyarətinə gedən insanlar Musa Cazmərə salamı Kazmeyində ziyarət edirlər. Ondan da sonra Samira şəhərinə gedirlər. Samira şəhəri də, yəni məsafəsi uzoqdur. Ordan İmamı götürüb gətirdilər xəlifənin sarayına. Xəlifə İmamı görəndə özü belə heyran qaldı. Dedi ki, "Axı səni mənə bir e, var dövlət sahibi kimi təqdim etmişdilər. Sənin libasından, geyimindən bəllidir ki, sənin heçlən yoxdur." Həqiqətən də əskərlər gəlib İmamın evinə baskın etdikləri zaman gördülər ki, İmamın evində heç bir şey yoxdur. Bir namaz qılmaq üçün həsirdi, bir də İmam boş torpaq üzərində əyləşib Quran oxuyur. Onun üçün də xəlifə İmamın halı ilə maraqlanmağa başladı. Və onu da qeyd edeyim ki, İmamı saraya gətirdikləri zaman xəlifə öz eş işrətində şarab içməliyində idi. Hətta utanmadan İmama şarab da təqdim etdi. İmam dedi ki: "Ömrümün bu anına qədər nə cildim, nə dərimə, nə dodağıma, nə bədənim, heç bir əzam bədənim heç bir əzasına bu haram olmuş sudan toxunmamışdır. Qaldı ki, mən onu içməyini sizdən qəbul edəm." Ona görə də İmam Əleyhissalam o təklifi rədd etdi. Xəlifə İmmama baxıb dedi ki: "Yəqin ki, sənin haqqında mənə düzgün məlumat verməyiblər." Və ə başladı İmamla e, yumşaq davranmağa. Dedi ki, onda mənim üçün şeirdiklə. İmam Əleyhissalam dedi ki, mən çox da şeir deyən deyiləm. Dedi, "Yox, sənin gözəl danışıq qabiliyyətin, sənin fəsaahatli çıxışların göstərir ki, sənin gözəl həm də e, şeir demə üslubun vardır." İmam Əleyhissalam xəlifənin bu təklifini radd etməsini deyə bir neçə misra orada e, şeir söylədi. Dünya və axirət barəsində insanların dünyadan axirətə keçəcəyi zaman nə baş verəcək bu haldan xəbər verməyə başladı. Və buyurdu: "Batu alaqil lil azbal tahrisuhu. Gulbur rijali, falam tanfahumul qilalu." Dir insanların əhliyyətə özlərinə bir yurd yuva qurur sanki həmin onların o yurd yuvaları onlar üçün böyük bir səltənət böyük bir malikana li ruhiyyət bəxş edir İmam Əli (r.a) deyir ki onlar sanki böyük dağların yanında yamaclarında təpələrdə özlərinə yuva tutmuş bir insanlara bənzəyir və hal bu ki həmin o az əldə etdikləri onlara heç bir fayda vermir bəstan zəlu bədə izzimat min maaqilihim deyir bu dünyanın e, naz nemətləri onların onlara bəxş olunmuş o e, ən e, müqəddəs və ali nemət olan ağıldan onları kəm edir və askun hufran ya bisama nazalu deyir yazıq olsun onlar bu çalalıqda bu çökəklikdə bu çuxurda məskən saldıqdan sonra inçaftan daha geri qalırlar daha da tənazzul odur getdilər naduhum sarihum min ba'di dafnihim deyir sonra da dünyadan köçəndən sonra dəfn olunanlar dəfindən sonra da mələk gəlir çağırır onları böyük səslə ayna'l astaru ayna'l ashabi ru vtijanu vel hulalu deyir nəs nemətlə e, dünya həyatında özləri, özləriniz üçün şan şöhrət e, hesab etdiyiniz o qızıl əşyalar, o zinət əşyalar, o taclar, o bilərziklər haradadır? Aynal wucuhul lati kanat mun'imatan haradadır sizin o zərif cisminiz, o zərif əlləriniz, o zərif üzləriniz, dərlərinizi hər gün bəziyib çıxırdış insanların arasında haradadır minduni hatudrabul astor vel kilalu hansı ki özünüzdən aşağı olanları isə çox yorğun çox əzab əziyyət zillətə salırdınız fa af sahal kabur anhum hina saalahum onların yerinə deyir o torpaq o qəbir dillənib danışdı tilkal vucuhu alayha dudu taktatilo tir hamin unnazli o zərif üzlər, bədən, üzüvləri hal-hazırda onları qurtlar özlərinə yem etmişdir. Qat tala ma'kalu dahram va qat şəri bu. Uzun müddətleyir dünyada onlar yedilər, içdilər, gəzdilər. Tilkal vucuhu alayhatu tudu taktatilo. <speakingjun> hal-hazırda isə onlar özləri yem olub qurtlara torpaq altında olan həşəratlara yem olmuşdular onlar yeyilirlər qat talama akal u dehrəm <laughs> və qat şərib u mutəvəkkil bu sözləri eşitcəyin gözləri doldu qəlbinə qəm bastı və imamə baxıb həsrətlə soruşdu sənin nə problemi, nə sıxıntın var? İmam Ərəfeyran heç bir söz demədi. Dedi, yaxşı, nə qədər borcun var? İmam Ərəfeyran dedi ki, 400 min dirhəm borcum var. Xalifa əmr etdi ki, saraydan İmam üçün pul ayırsınlar və onun borcları hamısı ödənsin. Və ondan sonra da İmamı azad buraxdı. İmam yenə də öz məskənininə, öz yaşadığı şəhərə qayıtdı. Və İmam Ali (s.a.)-nın həyatı ondan sonra təbii ki rahat keçmədi. Əbbasilər e, xəlifəsi e, tez-tez dəyişmiş olmuşdur həmin zamanlarda. Yəni 7 xəlifə e, İmamın zamanında e, mövcud olmuşdur. İmamə çox əziyyətlər veriblər. İmamın elm sahibi olması, İmamın e, böyük əzəmət ee insanlar içində ee əldə etməsi həqiqətən də o zamanki Abbasi xəlifələri tərəfindən təqib olunmuş və İmam hətta öz dövründə uzun bir müddət zindanda da həyat sürmüşdür. İmam belə Samirə şəhərində də Hicrətin 254-cü ildə dünyasını dəyişir, 42 yaşında və bu gün də onun qəbr-i şərifi Samirədadır. İmamı sevənlər, Əhləbeyt Əleyhissəlamın aşiqləri dünyanın hər bir yerindən e, Karbalanı ziyarət eddikləri zaman Samira şəhərində İmam Hadi, oğlu İmam Həsən Əskərerə (ə.s.)-ın qəbr-i şəriflərində ziyarət edirlər. Allah Tala bizlərə də dubara nəsib eləsin. Allah Tala bu günümüzü, mövlüd günümüzü xoş, bərəkətli, xeyirli etsin. Allah Tala bizləri Əhləbeyt Əleyhimussəlamın ə e, nur çıraqlı yolunun davamçılarına qərar versin. Assalamu aleykum və rahmetullah və bərəkət.